Britaniyada məktəblər 2 ay müddətinə bağlanıla bilər. Milli Az, Dal, Malə istinadən xəbər verir ki, Britaniyada yayılan koronavirusun daha çox insana yoluxmaması üçün məktəblər bağlana, idman yarışları və konsertlər ləğv oluna bilər. İngiltərənin İctimai Səhiyyə Agentliyinin rəhbəri Professor Charles White açıqlamasında bildirib ki, artıq Britaniyada 16 nəfər koronavirusa yoluxub. Onun dediyinə görə, virusa yoluxan şəxslər İtaliyadan qayıdan turistlərdir. Chris Wood hesab edir ki, məktəblər aprel ayına qədər bağlanmalıdır. Qeyd edək ki, dekabr ayında Çində tapılan yeni növ koronavirusa 80 mindən çox insan yoluxub. 2700 nəfər sözü gedən xəstəlikdən ölüb.